salam, əziz tamaşaçılar. Salam, əziz tamaşaçılar. Biləsuvarlar bizi gözləyir, gəlirik. Gəlib çatdıq Biləsuvara. Var evdə kimsə? Ay, evyəsi. Şəhid Quluzadə Məhəmmədin valideyni. Şəhid Quluzadə Məhəmmədin anası. Sən ey Məhəmmədim, ərim, ərənim, düşmən gülləsinə sinə gələnim, cənnət bağlarından meyvə dərənim, vətən torbağına şəhid gələdim. Dedi, hətta vaxt olacaq, dedi, bunu qəbrim üçünə gətirəcəksən, elə pis oldum. Mən qanında, canında vardı, o vətənpərvərlik ruhu. Qardaş başqa şeydir, söykəndiyim şey. Tamaşaçılar da salamladı. Dinlə, salam, əziz tamaşaçılar. Bəli, salam, əziz tamaşaçılar. Hər birinizi xoş gördük bu gözəl gündə, amma küləkli bir gündür. Soyuqdur. Bura Ələt Astara yoludur. Niyə görə biz buradayıq? Bu arada dəyərli çəkmə polis əməkdaşlarımızı salamlayırıq. Allah sizi qorusun, Allah sizi var etsin. Çünki hər zaman dövlətimizin, millətimizin qulluğundadırlar. Hər an gördülər bizi, baxın, gəldilər ki, nə kimi edə bilərik, var olasınız. Bugün də tək deyiləm, qonağım həmkarımdır. Baxılan, sevilən, seçilən verilişin aparıcısıdır. Çox dəyərli bir xanımdır. Düzdür, yaxın dostluğumuz olmasa da hər zaman bir-birimizə böyük hörmətimiz olub, çox maraqlı bir-birindən verilişlər edib. Qonağımı çox gözlətmək istəmirəm, ona da soyuqdur görürəm. Çünki küləkli havadır, Elif qorxuram, bu yana dur. Nuranə, xoş gəlib ilk növbədə verilişimə. Necəsən? Çox yaxşı, çox yaxşı. Əlayam, küləyin olmasına baxmayaraq həm də sevincliyik. Çünki rayona gedirik, bilirsiniz ki, hər dəfə rayona gedəndə televiziya işçilərini rayon cəmatı çox gözəl qarşılayırlar, qonaqpərvərliklə qarşılayırlar. Biz hər zaman bunun şahidi olmuşuq. Lalə xanım, doğrudan da məni bax bu verilişə dəvət edəndə çox sevindim. Çünki Azərbaycanda populyar verilişlər azdır, o verilişlərdən biri də elə bax bu verilişdir. İnanırsan, Nuranə, danışırsan, mən yol üstü səninlə o qədər söhbət edəcəm. Amma fikrim, bax bu Elifdədir. Niyə qorxuram? Çünki elə bir yerdəyik ki, inan ki, ona görə həyəcanlıyam. Nuranə, gəl tezdir, qucağına al, ay sağ ol, qoy mən də rahatlaşım. Sən mənə de görüm, hara gedək? Ay, Nuranə bilmir. Mən Nuranə xanıma söylədim ki, üzü cənub tərəfə gedək. Çünki fikirləşdim ki, oraları istidir. Amma görürəm ki, nəsə küləkli hava. Bugün dəyişdi, hava biz nə zarafat edir deyəsən. Dəyişir. Hara gedək? Sən? İndi Bakı, Ələt Astara yolundayıq, hə? Səlyan, Biləsuvar, necədir? Səlyan ilk gələn rayon deyə ona görə deyir. Səlyan, Biləsuvar, necədir? Səlyan yox, elə Biləsuvar olsun. Biləsuvar olsun. Vəssalam, Biləsuvarlar bizi gözləyin, gəlirik. Biləsuvar əhli bizi gözləyin, gəlirik. Amma inanın ki, bilmirik kimin qapısına gedirik. Birazdan sizin qapını döyəcəyik və söyləyəcəyik. Ay, evyəsi, evinizdə kim var, kim yox? Getdiyin Nuranə soyuqdur. Bəli, Melis əzbərləyib bütün rayonları, indi isə Elif əzbərləyir. Qızım, belə suarda olmuşsan? Yox. Yox, düz deyir, olmayıb. Getmək istəyirsən? Hə. Gedirik. Daha da gedəcəyik. Daha gedək? Dağda nə var? Üç var. Üç nə yoxdur, onda niyə gedirik? Gedəcəyə. Gezməyə? Hə. Dağ qızısan, sən dağ qızı? Yox, və Ələfə. Yox, mən Elifəm, eşittin Nuranə. Bəli, bu həftəki qonağım Nuranə Gülərdir, həmkarımdır.
doğrudan da çox gözəl, özünə hörmət edən xanımdır. Ən əsası efirlərdə geyiminə, keçiminə, əxlaqına, danışığına fikir verən xanımdır. Yəni, mən aparıcılarda ümumiyyətlə elə şeylərə fikir verirəm. Haycan. İnternet oba. İndi əmi bizi çəkəcək, internet gələcək. Bu uşaqlarında internet söhbəti olmayan. İnanın, əziz dəyərli tamaşaçılar və xüsusi olaraq televiziya aparıcılarına da sözüm. Televiziyada üzdə olan insanlara, hətta təbii ki, müğənni də ola bilər, aktor, aktrisa da ola bilər. İnanın ki, tamaşaçılar hər bir şeyi bilir sizin haqqınızda və hər bir addımınıza diqqət yetirirlər. Elə deyilmi, Nuranə xanım? Mənə elə gəlir ki, gəlir ki deyəndə, inanın, kimsə qarşımıza çıxanda, bizdən və yaxud da digər teleaparıcılardan elə sözlər deyirlər ki, elə bir ki, valla onun evində yaşayır, biz onlardan az bilirik, yəni tamaşaçılarımızdan. Elədir, düz deyirsiniz. Maraqlı olur tamaşaçılara, televizorda gördükləri adam haqqında sizin dediyiniz kimi fərq etməz o adam. Ola bilər ki, yaxşı hüquqşünasdır, məhşurdur, tez-tez efirlərə dəvət edirlər. Yaxşı həkimdir, məhşurdur. Əsas odur ki, insanlar arasında tanınan adamdır. Bax, o tanınmış adamları, bəs niyə adı tanınmışdır? O adamlar haqqında geniş tamaşaçı auditoriyası hər zaman hər şeyi bilmək istəyir. Həm də maraqlı olur onlar üçün. Görəsən, o adamın ailəsi necədir? Görəsən, o adam efirdə olduğu kimi həyatda da mı belədir? Yoxsa efirdə bir cürədir, həyatda başqa cürədir? Axı, elə insanlar da var. Ona görə sizin dediyiniz kimi elə bir tərəfli olsa yaxşıdır. Nuranə, çıxış yolu verilişinin həm müəllif, deyəsən, sənindir də, layihə sənin layihəndir, bəli, yaradıcısı sənsən, rejissoru sənsən. Çıxış yolu tapırsan hər kəsə efirindən və minlərlə, yüzlərlə insanı sevindirirsən. Bəs özünə ümumiyyətlə çətin anlarda çıxış yolu tapa bilirsən? Yaxşı sualdır. Bax, bu sualı hələ mənə verən olmamışdı. Doğrudan biz 2016-cı ildən bugünə qədər bir neçə televiziya kanalında bu layihə işıq üzü görüb. Bax, Səlyan tərəfə gedirik, balıq satırlar artıq yolun kənarında. Elə Səlyan adı gələndə ilk balıq yada düşür. Yol üstü də yer yoxdur ki, bir balıq qonaqlığı Nuranə xanım bizə versin. Niyə yoxdur? Buyur, davam et. Bu sözün Səlyanlılara mesaj idi, hə? Nuranə xanım oğul evləndirdi. Qaynana oldu. Azərbaycan, belə deyim də, mentalitetində, adət ənənəsində qaynana, axı belə qaynanadır da biz... Vahiməli sözdür. Vahiməli sözdür. Allah qəni-qəni rəhmət eləsin. Nəsibə xanım Zeynalovanın o obrazı, o qaynana filmi, o qaynana obrazı artıq bizim təfəkkürümüzdə qaynana belə olmalıdır, qaynana hökümlü olmalıdır, qaynana zəhimli olmalıdır, qaynananın dediyi dəyişilməz evdə bir qanundur da. Yəni, qaynananın xüsusi qadağaları var ki, ona mütləq riayət olunmalıdır. Amma, Lalə xanım, gəlin etiraf edək ki, indiki dövrün qaynanaları o qaynanalardan deyil. Adı bilmirəm nədir, amma qaynana 100% deyil. Özümdən götürək, yəni mən o tip qaynana ola bilməmişəm, bilmərəm də, heç istəmərəm də. Yaxşı, bəs nənə olmağa hazırsan mı? Yaxşı, qaynanaya hazır deyilsən, bəs nənə? Ondan da belə. Nəni yoxşuyuram. Tamaşaçılar deyilsin, nəni yoxşuyuram. Mən ümumiyyətlə Nuranə xanımdan yaşını qorxuram, soruşmağa. Deyil mi? Deyə bilərsən mi? Deyə bilərəm. 48 yaşım var. Ay Allah, 48 yaşda artıq nənə. Və yaxud da deyərdim ki, hələ Nuranə xanımın oğlu çox gec evlənib, 29 yaşında. Gör, 20 yaşında evlənsəydi, bir 40-39 yaşında nənə olmuşdu. Çoxdan nənə idim onda. Hələ, yolumuz Biləsuvaradır. Biləsuvara əhli bizi gözləyin birazdan. Tanımadığımız qapını döyəcəyik və bir kəlmə söyləyəcəm. Ay, evyəsi! Evinizdə kim var, kim yox? Yolçu yolunda gərək.
çatdıq belə suara. Elif, sən yatmadın ha? Yox, yatmadın. Niyə yatmadın? Yatacağam. Haçan yatacaq? Birazdan. Birazdan yatacaqsan, yuxun gəlir. Hələ gəlmir. Hə, hələ maşallah Elif yol boyu bizi ilə gəldi, hətta söhbət də etdi, maraqlı söhbət etdi. Balaca dəniz gördü Elif, hə Elif? Hələ himnimizi də oxudu 2-3 dəfə yol boyu. Oxudu, himnimizi 2 dəfə oxuyub, biz də möhkəm qışqırmışıq, Azərbaycan, Azərbaycan, hə Elif? Elif, hanı orada bax nə şəkli var? Sümbü. Biləsuvarda sonuncu dəfə nə zaman olmuşsan? Biləsuvarda biz sonuncu dəfə qəhrəman bir şəhidimizin ailəsində olmuşduq. Ümid eləyirəm ki, hansı qapını döysək, göz yumulu belə qapıların hansını döysək, bizi mütləq şəkildə qonaqpərvərliklə sevə-sevə qarşılayacaqlar. Elif yolçu. Yolunda dayan. Yolunda gərək, getdik. Gəldik Bələsuvara. Bəli. Gəlib çatdıq Bələsuvara, Bələsuvarın Bəy Dili kəndinə. Ay evyəsi, ilk qapı döydüm. Deyirəm, nə gözəl hava var bu cənub bölgəsində, Bələsuvarda. Necəsiz, xoş gördük. Adınız? Mütəllim. Mütəllim bəy. Mütəllim bəy, evdə kim var, kim yox? Evdə bir dənə mənim. Niyə? Hamı işlədi. Nə pis oldu? Yoxsa qonaq gəlmişdik? Belə də qapımız üzü açıqdı. Təşəkkür edirəm, amma biz təbii ki, evdə masa ətrafı, qonşu, qohum, əqraba hamı olmalıdır ki, bir oturaq, bir stəkan çay-çay söhbət edək. Biz bir dənə yoldaşımdır, o da mərkəz xəstəxanada işləyir, bölmə müdürüdür. Maşallah. Mən də ki, burada məktəb bitişidir, təzə məktəb, mən də oradayım. Çox ayıb ki, evdə heç kəs yoxdur. Qaşı evdə olaydılar, qonağımız olardı. Ay evyəsi! Azdır, ördək. Qazdır, düzdür. Orada qaz da var, ördək də var. Onlar da ördəkdir. Ora istəyirsən, yaxşı gedək. Dişdiyər birdən. Dişdiyər birdən, bəs onda niyə gedirsən? Dişdiyər birdən. Get olan yanı. Get, get də. Qorxur, dir gedək. Həm getmək istəyir, həm də qorxur. Salam əleyküm. Adınız nədir? Nazir. Əvvəldə onu çəkin, şəhidin. Memorialını çəkin, adım, familiya. Hə, 44 günlük vətən müharibəsinin şəhidi bu evdə yaşamışdır. Allah ruhunu şad etsin. Yəni, buradan keçiriksə siz burada, yəni, qonşu yox. Qonşu yox biz. Var olasınız. Yəni, nadir hallarda olur ki, biz qarşılaşırıq. Ümumiyyətlə, şəhid ailələrinin evi ilə, indi bilmirəm, icazə verəcəklər çəkməyə, verməyəcəklər. Hə, Nazir müəllim, icazə verərlərmi? Var evdə kimsə? Ay, evyəsi! Can ana! Salam, əleyküm. Özünüzü təqdim edin. Quriyev Cəlal. Şəhid Quluzadə Məhəmmədin valideyni. Məhəmmədin atasısınız. Atasıyam, bəli. Allah sizə səbir versin. Anamız yoldaşınızdır. Adı nədir? Nailə. Şəhid Quluzadə Məhəmmədin anası. Lalə? Nailə, Nailə. Nailə xan. Öpüm sizi. Xoş gəlibsiz, safa gətirsiniz. Buyurun, çayımızı için. Can. Kim var, kim yox evinizdə? Yəni, biz bu qapını döydüksə, artıq biz burada olacaq. Lap Nazir dayıdan da xayiş edəcəm. Nazir dayı, siz də gəlin bura. Çünki siz
Ən əziz qonşumuzun biri də nazirdir. Siz şəhid evinə gəlibsizsə, bir ziyarət yerinə gəlibsiz. Siz bilsəz mən kimlə gəlmişəm. Qismətə bax, mən... Qapımız üzrə həmişə açıqdır. Ürəyiniz haçan istəsə, gələ bilərsiniz. Siz bizim o şəhid qardaşımızı tək özünüz üçün yox, tək bu ailə üçün yox. Siz onu Azərbaycan üçün dünyaya gətirmişdiniz. Və o 44 günlük müharibədə şəhid oldu. Allah ruhunu şad etsin. Bütün şəhidlərimizin Allah ruhunu şad etsin. Sual işarəsinin altında qalan torpaqları mənim Məhəmməd oğlum, Məhəmməd oğlumun nə qədər timsalında şəhidlər var. 44 günlük ərzində onlar fəth elədilər. Canlarından, qanlarından, ailələrindən və gələcəklərindən keçib. Demək, vətən belə qurban istəyirmiş, onlar da bizdən üstün tutdular vətəni. Başqa kim var, kim yox evdə? Bir dost tanış yığın, xahiş edirəm. Dayısıdır, oğludur, qardaşımdır, kiçik oğlumdur, qızımdır. Sən də gedirsən, Ramin. Bura gələn qonağımızı gətirirsən, o da teleaparıcıdır, həmkarımdır. Gələn kimi də tanıyacaqsınız ki, bəli, o da şəhid qapıları qismətindən, ay, day demirəm adını ki, qoy eviyyələri özü görsün, tapsın. Sənin qismətində var imiş bugün də bu ailəni ziyarət etmək. Ged, ay, Ramin, gəl. Aha, biz deməli hal-hazırda Biləsuvardayıq, əziz tamaşaçılarımız. Lalə xanım Raminlə mikrofonu göndərib mənə. Ramin, nə dedi Lalə xanım? Bu küçəyinə gedirik. Bu küçə ilə gedirik. Çox abad bir küçədir. Küçənin aşağı tərəfində də deyəsə məktəb tikilirdi təzə. Kimin evinə gedirik, Ramin? Şəhid evinə gedirik. Doğrudan deyirsən? Yəni, bu küçədəki bu bayraqlar da yəni şəhidin qapısında olan bayraqlardır yəqin ki. İndi bəxtə bax ki, mən uzun illərdir, tamaşaçılarımız da bilirlər, Azərbaycanın müxtəlif rayonlarında şəhidlərimizin təbliğatı ilə məşğul olmuşam. Yəni, mənim yayımladığım proqram sırf buna xidmət edib. Çıxış yolu da uzun illər, məhz bax, bu yöndə sizin qarşınıza çıxıb. Ramin, sən inanırsan ki, mənim başınımda həmişə Azərbaycanın bayrağı var və xarı bülbül kəlağayısı var. Gəl o xarı bülbül kəlağayısını götürüb, onu bağlayım, sonra girək şəhidin qapısına. Gəl. Sayını itirmişəm, bilmirəm neçə iqid oğlumuzun evində olub bu bayraq və bu bayraq hələ vətən müharibəsindən xeyli öncə mənimlə bərabər hansı xarici ölkəyə gedir? Tək bayraq mənimlə bərabər gəzib. Dünyanın bir çox ölkələrində olub. Bax, bax. Kəlağayımızla bərabər gedək şəhidimizin doğmalarının yanına. Ramin, evdə kim vardı? Şəhidimizin anası var. Ana var. Ata da var. Ata da var. Mübarək şəhidlərimizin məkanı cənnət olsun. Çox qürur vericidir onların evinə getmək. Ay, Nurane! Lalə xanım, Lalə xanım. Mən bilmirəm, sizə necə təşəkkür edirəm. Burada stop. Siz məni bura gətirdiyinizə görə. Burada stop. İnanın, vallahi billahi, tamaşaçılar da şahid, bax, Nazir bəy şahid və bu eviyyələri şahid. Biz nə bilərdik ki, belə bir ailəyə düşəcəyik? Nuranə, sənin bəxtin. Biz bugün şəhid Məhəmmədin ailəsindəyik və anası buradadır, atası buradadır, dayısı buradadır, hər kəs buradadır. Yəni, inanıram ki, maraqlı, amma pozitiv söhbətlərimiz olacaq. Çünki bugün biz istər şəhidlərimizlə, istər qazilərimizlə biz fəxr edirik. Yalnız və yalnız. Xoş gəlmişsiniz. Qürür duyuruq. Xoş gəlmişsiniz. Salam əleyküm. Salam əleyküm. Sizlər üçün bir qürurdur. Evinizə gəlmək. Ana sizsiz, ana sizsiz. İcazə ver, əlimdən öpürüm. Bax belə.
artık çayımız da hazırdır. Çay dəmlənib, çaylar süzülüb və masa ətrafı çox maraqlı söhbətlərimiz olacaq. Buyurun. Əziz, dəyərli tamaşaçılar, Biləsuardayıq və Biləsuarda şəhid qapısı döydük bu dəfə. Bilməyərəkdən qismət Quliyevlər ailəsinin neymiş. Biləsuarın Bəydili kəndi Quluzadə Məhəmmədin, şəhid Quluzadə Məhəmmədin atası Cəlal bəy. Söylədi ki, bu qapı hər kəsə açıqdır. Hər kəs gəlib söz söhbət də edə bilərik, dərdləşə də bilərik, hər kəs bu qapıya gələ bilər. Necə gözəl, böyük ürəyi var Cəlal bəyin. Şəhid anası Nailə xanım. Nailə xanım, bayaq bir görsəydin, ay Nuranə. Xanım necə qürurla danışdı, efirdən hər kəs şahid oldu və Nailə xanım yeni qoşulmuş tamaşaçılarımız ola bilər. Quluzadə Məhəmmədin kiçik qardaşı. Elə deyilmi? Düz dedim, kiçik qardaşı. Adın nədir? Mahir. Mahir. Mahir neçə yaşında? 22. 22. Subaysan hələ? Bəli, bəli, subay. Nazir bəy, Nazir bəyin adı yadımdan çıxmır. Çünki Nazir bəy qonşudur və elə bizi bu ailəyə dedi ki, gəlin bura. Gəlmisiniz, gəlin bu ailəyə, burada şəhid anası atası yaşayır. Bura Məhəmmədin evidir, çox sağ olsun. Birazdan təbii ki, Nazir bəyə də suallarım olacaq. Və kimsə gəldi, çağırdılar və gəldi. Əmidir mi? Dayı. Dayı. Nailə xanımın dost doğmaca qardaşı, amma oxşamırsınız. Cəlal bəylə daha çox oxşuyursunuz, elə bir qardaşsınız. Yox, mənim bazımdır. Burada yezinəm. Burada yaşırsınız, Biləsuarda? Biləsuarda. Qonşu dediniz, hə? Qonşu dediniz. Qonşun adı nədir? İlhamə. İlhamə xanım. İlhamə xanım və Məhəmmədin və Nailə xanımla Cəlal bəyin son beşi qızları. Adı nədir? Məryəm. Məryəm. Məryəm mamasını oxşur. Nailə xanımı mən oxşadıram. Hə, Məryəm və mən istərdim ki, gəl, Ramin, rica edirəm, çək, burada Məhəmmədin, baxın, medalları, təltifləri və şəkli, Allah ruhunu şad etsin. Düzdür, biz nə qədər danışsaq da Nuranə, Nuranə xanım da kim var kimi o komandası ilə bərabər mənim yol yoldaşım və bu evin qonağı şəhidlərlə bağlı veriliş edir. Qarabağ Azərbaycandır, səhv etmirəmsə verilişin adı. Qonşu kanallarda yayımlanır. Və çox gözəl də bayaq hətta veriliş barəsində danışdıq. Çox gözəl bir veriliş və doğrudan da maraqlı anlar yaşanır o verilişdə. Qismətdən də deyir, niyyətin hara, mənzilin ora. Həqiqətən bu günləri o atalar məsəli öz təsdiqini bir daha tapdı. Niyyət nədirsə, ora gəlib çıxırsınız. Baxın, əziz tamaşaçılarımız, Bakıdan Biləsuvara qədər Lalə xanım dedi ki, tanınmaza bilinməzə bir qapını döyəcəm. Döydüyü qapıya bir baxın, yəni bu əvvəldən planlaşdırılmamış bir qapıdır. Qismətdən də bizim geyimimizə baxın. Bizim geyim xarıb, bülbül xarıb, qismət, vallahi billahi. Yəni, düzüb qoşulsaydı, yəni mən şəhid ailəsi axtarsaydım, bəlkə tapa bilməzdim, yəni qismət. Lalə xanım, bizi bura balamızın ruhu gətirir. O bizi döndərir, hərlənirik, fırlanırıq, gəlirik, bu qapını döyürük. Onun ruhu bu dəqiqə bizim yanımızdadır. O bu dəqiqə sevinir ki, biz onların qapısını açmışıq, biz onun anasının yanında əyləşmişik, bacısının yanında əyləşmişik. Əyləşdiyimiz bu süfrə o qədər müqəddəs süfrədir ki, mən çox təşəkkür edirəm sizə. Zatən mən hər həftə bu ailələrə gedirəm, amma sırf bu ailəyə gəlməyimin artıq səbəbkarı siz oldunuz, Lalə xanım. Çox təşəkkür edirəm. Təşəkkürlər ki, siz də bugün mənimlə yol yoldaş oldunuz. Biz Nuranənin təəssüratlarını dinlədik. Bugün Məhəmmədin pozitiv tərəflərini görmək istəyirəm və eşitmək istəyirəm. İlk övladınız olub. Adını kim qoymuşdu, Nailə xanım? Rəhmətlik babası.
Babası, rəhmətli babası. Babası. Yəni sizin atanız, aha, ata atası. Hə, əvvəlan xoş gəlibsiz, səfa gətiribsiz, şəhid qapısına gəlibsiz. Qapımız üz-üzə hər zaman açıqdır. Məhəmməd balamın, necə deyim belə, o analıq hissini yaşatdı mənə. Məhəmməd oğlumun adın rəhmətlik babası qoydu, Məmmədqulu kişi. Mən oğlumdan nə qədər də danışsam, belə tükənməz də. O mənim həm oğlum, həm qızım, həm gəlinim, həm belə deyim, elə deyəcəm də həm həyat yoldaşım, həm sirdaşım, həm atam, həm anam, həm bacım, qardaşım olmuşdu. Hətta mənim bu qızımı böyütməkdə Məhəmməd oğlumun çox böyük əməyi var. Və mən Məhəmməd oğlumla fəxr eləyirəm ki, 30 illik sual işarəsinin altında olan torpaqları bizim Məhəmməd oğlum, Məhəmməd oğlumun timsalında olan nə qədər şəhid balalarımız var, onlar qanlarının, canlarının və ailələrinin, gələcəklərinin bahasına elə bil bizdən üstün tutdular, gələcəklərindən üstün tutdular və özlərin, gələcəklərin, canlarının fəda elədilər vətən üçün. Və o hətta belə bir məktubda yazmışdı ki, əziz atam, artıq siz bu məktubu oxuyanda mən həyatdə olmayacam. Var mı o məktubu? Bəli, bəli, var. Artıq mən bu həyatda olmayacam. Siz bu, mənim həyatda ən böyük arzum şəhid olmaqdır. Artıq siz bu məktuba baxanda mən həyatda olmayacam. Yazıb ki, Mahir, atanı, ananı, bacını əvvəl Allaha, sonra sənə tapşırıram. Başınızı dimdik tutun. Sizi canından çox istəyən oğluz. Mən səhv etmirəmsə, bu yayımlanmışdı. Bu... mən bu məktubu hətta oxumuşdum, saytlar da paylaşmışdı. Yəqin ki, Mahir, sən bunu öz əli ilə yazıb Məhəmməd. Bəs kimə vermişdi bu məktubu? Hə, qoy, yaxınlaşım Mahir sənə. Kimə vermişdi bu məktubu? Məktubu elə bil, anam otağımızı təmizləyəndə tapmışdı. Ardasa qardaşımın 40-ına, yox, 2 gün qalırdı qardaşımın 40-ına. Anam onda tapmışdı. Bir də gördüm ki, anamın səsi möhkəmdən gəlir. Çıxdım yuxarı. Gördüm ki, bəs məktubu tapıb da. Yəni, o məktuba baxdı, 2 gün, 3 gün dayanma, durma, ağladı elə. Biz elə bil, otaqda bir yer var idi. O xırda qəpiyi zad olanda qoyurduq həmən yerə. Məktubu da qatlayıb qoymuşdu onun içinə. Orada bir qabımız var idi, bəli. Yox, gizlətmişdi, oranı elə bil kimiz bilirdik. Mən də heç ağlımdan gəlməmişdi ora baxma. Anam təmizləyəndə oradan tapmışdı. Özdə, deməli, 2020-ci il, sentyabrın 27-si başladı vuruşma, döyüşlər başladı. Yox, 44 günlük müharibədən söhbət gedir, 27 sentyabr. Amma 15 avqust, yəqin ki, artıq xidmətə getdi və o uşağın ürəyinə gəlib ki, artıq o şəhid olacaq. Yəni, onun ürəyinə gəlməsəydi, inanmıram ki, o yazardı. Hər birinin ürəyinə gəlmişdi. Biz dəfələrlə şəhid ailələrində, bax, bu söhbətin təkrarını eşidirik. Bütün şəhidlər şəhid olmazdan öncə zəng eləyib, valideynlən halallaşıblar, anadan atandan halallıq alıblar və yaxud məktub yazıblar, nəsə bir işarət qoyublar və bildiriblər ki, mən şəhid olacağım, o məqama yüksələcəyimi artıq bilirəm. Elə bil 26-sı, 27-sinə keçən gecədə mənə zəng eləmişlərsə, 26-sı gecə saat 11-in yarısı. Elə bil, haradasa 40 dəqiqə danışdı atamla, anamla, sonra mənə dedi ki, bir təkili yerə bir yerə çəkil. Çəkildim, söndürdü, yardasa bir 10-15 dəqiqə sonra zəng gəldi mənə və zəng elədi ki, ucə biz qabağdıyıq, neçə nəfər düşməndən itki də vermişik, düşməndən neçə nəfər zərərsizləşdirmişik, bizdən də itkilər var, narahat olmayın, darıxmayın. Bir dənə dediyi söz budur, torpaqdan gəlmişik, torpağa gedəcək, atadan anadan müqayət ol, insanıq da, candan şirin nə ola bilər insana, bu insanlar canlarından keçib, yəni torpağı öz canlarından, qanlarından, hər şeydən üstün tutublar ki, biz onlara görə bugün buradayıq. Hamısını Allah qəni-qəni rəhmət eləsin, qazi qardaşlarımıza, yaralılarımıza Allah şəfa versin, saf can versin, onları övladlarına bağışlasın. Necə deyimi, mən hələ şəhidin qardaşıyam, yəni demək acıdır, mən öz kürəyimi sökədiyim bir insanı itirmişəm. Yəni ata-ana nə qədər olmaya valideyindir, sən hər şey valideynə deyə bilmirsən, qardaş başqa şeydir, sökəndiyim bir şey. Necə deyim, yəni,
O oğlanlar bizə görə getdilər, canlarını orada fəda elədilər. Biz bugün rahat oturmuşuq burada. Onlara təşəkkür eləməliyik. Necə deyim, onların geridə qoyduqları ailələrinə, övladlarına sahib çıxmalıyıq. Onlara nə deyiləsək, yəni bizim boynumuzun borcudur. Gözümün üstə yerləri var. Yəni lazım olsa hətta onların yolunda ölümə də getmək olar. Anan dedi ki, səni böyüdüb. Və o hər zaman sənin yanında olub. Hansı bir maraqlı xatirən qalıb qardaşın haqqında ki, hansı ki onu düşünəndə üzün gülür. Əvvəla mən qardaşımla fəxr edirəm. Mənim belə bir qardaşım var idi. Mənim həmişə qardaşımla bir xatirəm var idi həqiqətən də. Mən bir dəfə dərslərimdə çətinlik çəkdim. Gəldim, dedim ki, Məhəmməd, mən çətinlik çəkirəm bu dərsində, gəl mənə kömək elə. O mənə kömək elədi. Texnologiyadan bir ev bizə düzəltmək istənilmişdi və biz onu düzəltmişdik. Mən getdim sinifdə, sinifdən yaxşı ev mənim evim idi. Ona görə diplom aldım. Həqiqətən də ondan sonra gətirdim Məhəmmədə göstərdim. Məhəmməd həqiqətən də onda üzü güldü ki, dedi ki, həqiqətən də uğurların bol olsun, həmişə belənçi üzümüzü güldürəsən. Ondan sonra mən həqiqətən də şeir deyirəm. Şeir məktəbdə çıxışlar eləyəndə şeirlər deyirəm. Mənim şeirlər deməyimin yolunun başlanğıcı əslində Məhəmməddən başladı. Əslində mən 8 noyabrda Zəfər günündə bir şeir dedim. Ondan sonra artıq Məhəmmədi qürurlandırmaq üçün başladım şeir deməyə. Ne o şiirlərdən birini? Sən ey Məhəmmədim, ərim, ərənim, düşmən gülləsinə sinə gələnim, cənnət bağlarından meyvə dərənim, vətən torbağına gələdim. Gəlin görək hansı döyüşlərdə iştirak edib vətən uğrunda medalı ilə təltif olunub. Laçının azad olunmasına görə bu medal verilib Məhəmmədə və Suqovuşanın azad olunmasına görə. Belə Allah səbir versin və qonşular. Mənə çox maraqlıdır ki, qonşular, Nailə xanım, Cəlal bəy, yəqin ki, hər zaman yanınızdadılar, dəstəkdilər və deyirəm də, nazir müəllim kimi adamın qonşusu olanın heç nədən qorxusu olmaz, maşallah. Çox belə qonşu pərəst, qonşu sevən, ümumiyyətlə vətənpərvər bir insandır, bəli. Və nəsə bir sözü var idi, dedi ki, mən birazdan elə Məhəmməd haqqında deyəcəklərim var, mütləq söyləyəcəm, tamaşaçılarımız da bilir. Məhəmməd qonşuluqda gözəl bir uşaq, gözümüzün qabağında böyüyən bir uşaq. Bilirsiniz necə uşaq idi? Uşaq var sözü deyəndə, görürsən qulaq ardına vurur. Amma burada, oradan evin 100 metr aramızda qışqırırdıq ki, ay Məhəmməd, həqiqə biraz pres yığaq, ya nəsə bir iş görək. Məhəmməd buradan durub qasa-qasa gəlirdi. Məhəmməd elə bir gözəl bir uşaq idi. Mahir deyilədi, mahir deyilədi. Mahirdə cızmırıq ola bilər. O bildim elə, hiss elədim ona görə. Məhəmməddə yox idi. Məhəmməd işgüzar. İşgüzar. Əgər orada, məsələn, bir gündəlik bir 10 manat qazanız olardısa, onun 9 manatını evə gətirərdi, anasına verərdi. Anasını çox istəyirdi. Pul qazanan idi. Lalə xanım bütün ömrünü, mən bütün ömrümü həsr eləyib onlara verilişlər həsr eləsək, qalın-qalın kitablar yazıla, mahnılar bəstələnə, şeirlər bəstələnə, yenə də onların etdiyinin zərrəsini biz qaytara bilməliyik. Çünki vətən qarşısında onlar öz borclarından çıxıblar. Amma deyirəm, biraz da Nuranə, biz seçilmişlərdən sayılırıq. Niyə ki, və biz bunların hər birini tamaşaçılarımıza təqdim edə bilirik. Yəni, ən azından təbliğ, o isə bizim qismətimizdədir. Yəni, təbii ki, onların borcunu heç kəs qaytara bilməz, amma nə xoş ki, nəsə edə bilirik. Bir xasiyyəti var idi, məsələn, həmişə mənlə görüşəndə, məsələn, şeyin elə vurardı ki, da səndən ölümə gedərəm, de gedək. Bu günləri şahid oldu. Allah rəhmət eləsin, yəni onun şəhidlik adı
özü, zirvəsi böyük bir şeydir. Çox maraqlı bayaqdan. Bu günləri yığışıb, yəni gəzməyimiz, yeyib içməyimiz bu gün olara boşdik. Əhməd Mübariz İbrahimov milli qəhrəmanımız. Bizim kənd məktəbində, Rəsvar məktəbində idman zalında məşq edirdi. Bu da onların əlcəklərin uşağı idi bunlar. İki qardaş kömək edirdilər, onun əlcəklərini daşıyırdılar. Məhəmməd özü tərtərdə qulluq eləmişdi, hərbi xidmətdə olanda, hərbi xidmətdə. O deyirdi ki, tabi mən oradan baxıram, mübarizin postunu görürük, yaxın idi onlara. Deyirdi, mən o günü gözləyirəm ki, biz o mübarizin postunu, mübarizin şəhid olduğu postunu biz ermənilərdən alacaq. Yəni, bunun, bu uşağın, Məhəmmədin körpəlikdən qanında, canında vardı, o vətənpərvərlik ruhu. Anası hər Xocalı faciəsində, il dönümü olanda, istər o Kəlbəcər olsun, istər işğal olunan torpaqlar olsun, il dönümü. Yəni bu soyqırımlar olanda, Xocalı soyqırımı 20 yanvar şəhidlərini göstərəndə həmişə üzr istəyirəm yoldaşım ağlayardı anası. O da oturub durub köks ötürərdi, deyərdi ki, ata, ana darıxma, bax bu oğluz mənim timsalımda qəhrəman oğullar. Yəni gedib o torpaqları alıb, o analarımızın, bazılarımızın, şəhid olan qardaşlarımızın, atalarımızın qanın alacaq, o torpaqları biz işğaldan azad edəcəyik. Hətta biz, məsələn, deyirdik ki, məsələn, Məhəmməd körpədə uşaqdır. Arada başqa mənəlçıması biraz deyirdik ki, sən da uşaqsan da, sən nə bilirsən qəhrəmanlıq nədir? Sən, məsələn, yeri gələndə uşaqsın, çölə təyə çıxa bilmirsən, küçəyə təyə çıxa bilmirsən. Deyirdi, yox, o vaxtıcan biz böyüyəcəyik, yetkinləşəcəyik. O vətənpərvərlik onun qanında, canında idi. Günlərin bir günü gətirdi, bir dənə də gül verdi mənə. Həmişə heç mənə verərdi. İki qardaş bir də görürdüm, tox qoşalaşırdılar 8 martlarda, bayramlarda gül verdilər. Sonra gördüm, bu kalçok gül verərdilər, tülpan. Gördüm, bu qərənfil gətirib, canlı qərənfil. Gətirdi, həmişə qıcaqlayıb, boynumu öpərdi. Deyirdim ki, Məhəmməd, sən hündürsən, mən səni belənçik əyilirdi, öpürdüm. Deyirdi, ana, gələ gətirdi gülü, dedi bu sənin 8 martabını, mən daldım ilə pis oldum həqi. Dedim bu nədir, mən bunu başladım onun başına biləncik vurmağa, tutdu biləncik biləncimlə. Dedi niyə tökürsən anamını vurma, dedi saxla samanı, gələr zamanı. Dedi hətta vaxt olacaq, dedi bunu qəbrim üçünə gətirəcəksən, ilə pis oldum. Dedim ki, ay mənim canım yansın, bu gülü niyə vurdum bunun başına, bilinə bilin, sənə də yadına. Hətta o zəng elədi, dedi ki, ana halallığı ilə qayıdıb, dedi ki, paroldan danışdı. Dedi, ana Sərfinazdan Günnaz davilirlər burada, biz onları ayıra bilmirik. Dedim ki, ay Sərfinazdan Günnaz kimdir? Orada əskərlikdə arvad var, hərbi hissədə. Ondan dedi, az hə, dedi, qədər posta doğuşan balası girib ki, biz onları çıxardırıq, çıxmırlar. Onu da eşitdim ki, biri dedi ki, Quluzadə başı əy. Dedim, ay Məhəmməd, onu günlə səsidib, elə gəlir. Dedi ki, ana, heçə doğuşanları qoburuq. Belə nə bilim, belə uşaq körpəlikdə də o qədənə belə düzəldərdi, o pomidor yeşikləri var. Nazik biləncik taxtalar olur, götürürdü pencərə şüşələrindən belə şey düzəldirdi. Deyirdim ki, qışqırırdım başına, deyirdim, sən nə qədər mismar işlədirsən, belə eləmə, belə. Ondan astıyırdı göyə belə qardaşından, başlayırlar da güllə güllə oynamağa. Deyirdim, hə avtomat pomidor yeşiklərindən. Nailə xanım, deyirdi siz Məhəmməd o qonşu qızla da sizin qızınızla. Yəni, heç ürəyinizdən keçibmi mən o qonşu qızı gəlini? Yox, mən həm o qonşu qızın, həm Məhəmmədi, onları o qədər bacı qardaş kimi. Elə ki? Bəli, o qədər həmişə də uşağıma başa salırdım ki, bax bu sənin bacındır, ha. Bu sənin qonşu qızı yox, ha, bacıdır, bax, biri vursa... Ama kənd rayon yerlərində var axı ki, bəyənir qonşu qızını, bir gəlin alsın. Əgər qismətində olsaydı, bundan sonra, indi həmin qızın iki uşağı var. Niyə də almazdım? Əgər qismətində olsaydı, niyə də almazdım? Anası 26 ilə keçdi, biz bir qonşuyuq. Bir dəfə yanı bizim belə söz-söhbətimiz olmaz. Ayağın yanında geri çək olmaz. Evimizə mehriban qonşudurlar, gedişimiz gəzilmiş. Gör necə, həm də elə onun qızında, deyim, öz oğlumda bəxtəvər uşaqları idilər ki, ikisi bir sinifdə oxudular, ikisi 11-ci sinifdə qutardılar. Belə nə biləm, həm bir partada oxudular, həm sonuncu zəngləri, həm birinci sinif əlifba bayramları. İndi təsəvvür edirəm o qız necədir?
Yani yox, nə mənada? Yani eşidəndə onun şəhidlik zirvəsinə ucaldığını mən təsəvvür edirəm ki, bir yani deyərdim ki, bacıdan təbii ki ayırmırdınız. Bacı qardaşım, bəli, bəli. Siz necə xatırlayırsınız Məhəmmədi? Məhəmməd çox gözəl övlad idi. Elə tək Cəlanla Nailənin övladı yox, elə bizim də övladımız idi. Çox ağıllı uşaq idi. Bir yerdə, bir həyətdə böyüyüb də bizim uşaqlarla bir yerdə. Çox yaxşı uşaq idi. Allah rəhmət eləsin onu. Davam edirik. Mahir nəsə verdi Nailə xanım. O nə day Nailə xanım əlinizdə? Bunu Məhəmməd özü şiir əskərlikdə olanda istədiyi qıza şiir yazmışdı. İstədiyi xanım var idi mi? Bəli, bəli. Kim idi o, bilirdi? Onlar... Oxuyun. Biləcəm. Yəni, qırmızı. Dən. Sevgilim dönəcəm geri. Qoy, qoy elə qardaşı oxusun, çünki elə yazı oxumaq olmur. Siz yəqin ki, artıq xəttini də başa düşürsünüz. Aha. Elə bil bu qorxma, sevgilim dönəcəm geri. Qorxma sevgilim dönəcəm geri. Qəlbimdə əbədi qonaq qalmışam. Səni tək qoyduğum 14 fevralda o günün aryadda oyaq qalmışam. Özümə kədərlə ev yaratmışam, mənə ilişməsin, mənə dəyməsin. Mən artıq sevməyin daşını atmışam, başını əy sənə dəyməsin. Səni tanıyanlar yaxşı bilərlər, həsrətdən, hicrandan ölürsən axı. Səninlə günlənlər, sənə gülürlər, hər hansı günüvə gülürsən axı. Bugün ad günündür, qonaqlar gəlib. Yenə gözlərimdə sən canlanmışsan. Çox sağ ol, böyük bir hədiyə edib, mənim ad günümdə nişanlanmışsan. Ha, nişanlanmışdı istədiyi xanım. Yəni, rəhmətə getməmişdən öncə bu şeir harada yazılıb? Bu şeirə əsgərlikdə yazıb. Özə, necə deyim sizə, haradasa o heç hərbiyə işləməyə də getməmişdi. Əsgərdən gəlməyinə 2 ay falan belə bir şey qalırdı, onda yazmışdı bunu. Ola bilərmi, ay Nuranə? Ola bilərmi o sevgi qırğılığı da artıq onun həyatına biraz, yəni mənə heç bir fərqi yoxdur. Yəni mən artıq yaşamaq istəmirəm var elə insanlar sevgidə. Əslində şəhidlik məqamı yaşamamaq deyil. Tam əksinə biz məhv olub gedəcəyik. Bizim adımız tarixdə qalmayacaq. Şəhidlik məqamı elə yaşamağın özüdür. Mənə elə gəlir ki hansı qız ki, əgər, onu da biz bilmirik, əgər onun sevgisini geri çeviribsə, məcburi ola bilər. Hə, onda o nakam sevgisini özü ilə aparıb. Özü ilə aparıb, elə onun sevgisi də özü ilə bərabər şəhid olub. Və o qız da onun acısını ömür boyu çəkəcək, ürəyində çəkəcək. Bəli. O qədər bu, belə deyim də, bu 30 il boyunca o qədər belə nakam talelər, nakam sevgilər yaşandı ki, yəni Allah Azərbaycanımızın düşmənlərini xar eləsin. Ölkəmizdə bax bu müharibə necə ki elədi. Xar eləsin. Bizim övladlarımızın böyük əksəriyyəti 88-dən düz bax bu ilə qədər nə qədər övladlarımız o nakam sevgini yaşadılar. İlk dəfədir ki, bu ailədə də heç zaman söyləyirlər, çəkiliş olmayıb, belə bir tərzdə veriliş olmayıb. Yenə də Allah oğlunuzun ruhunu şad etsin. Mən heç zaman Allah rəhmət etsin sözünü demirəm. Niyə? Bəli, demirəm. Niyə? Çünki onlar cənnətdədirlər, onlar artıq Allahın dərgahındadırlar. Onların ruhu sadəcə olaraq şad olsun. Necə ki, bugün gəldik və Məhəmmədin ruhunu şad etdik. Təşəkkürlər sizə. Qapını onlar sağdılar. Biz ölüyük. Hər zamanda elə biz bunu belə fikirləşək. Yox, mənim öz aləmimdə, öz fikrimdə şəhidlər heç vaxt ölüdür. Şəhidlik də hər oğla qismət olmur. Və qazilər də bizim canlı şəhidlərimizdir. Bunu gərək heç bir insan, Azərbaycan xalqı vətəndaşı unutmasın ki, qazilər bizim canlı şəhidimizdir. Çox sağ olun. Bir alqışlar belə ürəyi, qəlbi geniş olan anaya. Mən istəyirəm alqışlayasınız ananı, atanı.
Təşəkkürümü bildirəm Nuranə, yol yoldaşı oldun. Təşəkkürümü bildirəm qonşulara, hər kəsə ki, bugün bizimlə bərabər oldunuz. Amma gələn həftə harada olacağım, hansı qapını döyəcəm? Bax, bu bəlli deyil. Bizi izləyin ki, hər həftə buna agah olasınız. Sağ olun, sağlıqla qalın.